Rusiyanın Kaluga vilayeti yaxınlığında hərbi aerodromda qırıcı təyyarədə baş vermiş qəza nəticəsində 3 hərbiçi həlak olub. Kanal 13 reporta istinadən xəbər verir ki, Tu-22M3 bombardmancı təyyarəsində yerdə gözlənilmədən katapulta sistemi işə düşməsi nəticəsində təyyarənin 3 heyət üzvü ölüb. Hadisə uçuşa hazırlık zamanı baş verib. Tu-22M3 raket taşıyan bombardmancı təyyarədir. Rusiya Hava Kosmik Qüvvələrində 69 belə təyyarə istismar olunur.